Salam aleyküm. Özünüzü təqdim edin Zəhra. Səfərov Orxan Məzahiroğlu. Səfərov Orxan Məzahiroğlu. Zülu rayonu Alxanlı kəndindən hal-hazırda qaçqın, məcburi qaçqınam. Hə, bura haradı bəs? Aranqala. Aranqala. Orxan, buyur. Söz səndə. Tanış. Mənim Qurban müəllim verilişə baxdım. Orada gördüm mən həmən hadisələrimə də görmüş, yaşamışdım. Bu 2017 may hadisələri. Aha. Mən 2016'da MAK'a gitmişim, 2017'de mayın altı. Dostlar, xahiş edirəm. Hamı deyamadan paylaşsın, deyamadan bəyənməliyin. Xüsusilə Facebook'da bizi izleyenlerden xahiş edirəm. Son vaxtla bizim Facebook tamaşaçılarımız çok fəaldır ve orada baxış daha çoxdur. Mümkün qədər bu sujeti yayın. Qoyun dəqiq biz deyəndə bugünə də göstərmirlər də işkəncə yani ne olubdu. İndi adam bədənindəki izləri sizə göstərəcək. Baxın, görün, Erməniyə güllə atanın, Azərbaycanın namusun, qeyrətin qoruyan kişilərə qarşı bu binamuslar hansı hərəkətlər eləyiblər. Və hamınızdan bəri başlar özür istəyirəm. Əsəbin zayıf olanda baxmaya bilərlər. Amma bunu bütün xalq bilməlidir. Xalq dəqiq başa düşünməlidir ki, işkəncə idi, yəni neyi eləyiblər? Diqqətən izləyin və paylaşın. Altı mənə tuturlar. Hara getmişsin, Maxey? 706. Yani müddətdən artıq hərbi qulluq çıxıb getmişəm. 706. 706 hərbisi harda yerləşir? Füzuli rayonu Şükürbəli kəndi. Füzuli rayonu Şükürbəli kəndi. Aha. Mən orada 4-5 ay işlədiyim zaman gəldilər məni düşürdülər ki, sən erməni işləyirsən. Kim düşürdü? Bölük komandiri, bir də briqadanın zabitləri. Kim idi bölük komandiri? Xəncalov Əli. Xəncalov Əli. Bəli. Düşürdülər ki, sən erməni işləyirsən. Bu hansı tarixdə olub? 2017 mayın 6-sı. 2017 yılın mayın 6-sı. Aha, düşürdülər, hara düşürdülər səni? Mənim düşürdülər bir bölüyə. Aha. Orada mənim indi də avtobusu apardı bir korpusa. Maaş Bərxdarovun yanında. Korpus haradaydı? 212 Beyləqanda. 212 Beyləqanda, aha. Orada mən Maaş Bərxdarovun qəbuluna girdim. Kim, kim? Maaş Bərxdarovun. O kimdir? Korpus komandiri. Hə, korpus komandiri Maaş Bərxdarovdur, aha. Orada mənə sual verdi Erməniyyətinə əvvəl işləsin. Hə, sən Maaş Bərxudarovun yanına getdin, korpus komandirini. Kim var idi orada onun xidmət otağında? Onun xidmət otağında, yox, qapının ağzındaydı. 181-in kombatı, kombriki, bizimki, 3-4 dənə var idi. Mənə sual verdi, neçə nəfər işləsiniz? Dedim, 6 əskərim öz özüm xidmətimi aparım. Dedi, Erməniyə neçə nəfər işləsiniz? Dedim, elə bir şey yoxdur. Ondan sonra göstəriş verdi. Dedi, aparın. Kime? Kime gösteriş veriyor? Bilmiyorum. Böyle aparın sözünü dedi. Ha, Maaş Bərxudarov dedi aparın. Ha, dedi, aparın sözünü dedi. İstedim ben söyleyeyim. Kolumu kattılar, bağladılar böyle. Boynumun dalına bastı, gözümü bağladı. Hı-hı. Ondan sonra bilmedim. Çıkarttılar, beni bir maşının ayak altına attılar. Oturdular belimde. Kimiydi onlar öyle? Bilmedim. Maskallarıydı. Ya, bu apardım. Ben mayın altında gözümü bağladı. İyunun 6'sı gözüm açıldı. Gelen günü. Orada beni hospitala döydüler. Ondan sonra ben özümle getirmişim gitti. Harda döydüler? Kim döydü? Bilmedim. Döyenleri görmedim. Şeyde, Həmlə taburunda. O harda değil. Beyləqanda. Köhnə aeroport deyirlər orada. Ha, köhnə aeroport? Orada, köhnə aeroportda döydüler. Neydi orada? Binaydı, zirzəmiydi, neydi? Zirzəmidir orada. Ha, padval kimi. Padval, yekə padval. Ne bileyim, yumuşak bağırsığıydı. Neler getirip vurmurdular bize. Ne vurdular? Bağırsığıydı, neydi? Yumuşak ətlər getirirdiler. Onu niye vururdular ki size? Bilmedim. Onlar için korkuzurdular bizi. Afarda oranına özümden gittim. Beni afardalar Füzulinin hospitalına, Əhməd Bəyliyə. Yok, hala hospitala kadar hansı işkenceler verdiler? Senden başka orada işkence görenler var idi mi? Ha, çok idi. Təxminən ne kadar adam var? Bazı bir 150-200 nəfər var idi. Ha, həmin o sen işkence gördüğün yerde? O Badvalda 150-200 nəfər var idi. Yani, çok idi ki, azca öldü. Yani orada tanıyabildiğin kim idi, nətir? Heç kim tanıyor. Gözümüz bağlıydı. Hə, gözümüz bağlıydı. Gözümüz əlimiz bağlıydı. Neçə gün qaldın orada sən? Bir həftə. Bir həftə qaldın o işkəncə verdilər. Hansı ki əlavə 150-200 nəfərli işkəncə orada qaldın. Hansı işkəncələri verdilər sən? Nə mənim işkəncə verdilər. Bax, olma deyir burada. Topu bağlayırdılar. Sonra getdiyim yerdə bir bura ama. O nə deyirlər? Bilmirəm. Bura nə isə şampulu soxdular. Aha. Getdi bura bu qoluma. Burada da şampulu soxdular. Aha. Çoxdular. Bir də kəlbətindən. Deyəm sizə. Onun neyini? Kəlbətini? Kəlbətini dartıb qopardılar. Dartıb qopardılar. Ha. Sonra ne edilər? Kürəyimə. Kürəyimə. Aç görüm. Hə.
Ha, Məlu Ay, ay, ay. Onu neyin edilir? Ona neyin edilir? Ona üstotu yandı, kulen kanarı da tökürdüler. Sonra duzu, arağı, üstotu tökür, patikan altına sürtür. Kulen şey, kulen kanarı kulen kanarı. Gördüm damızı. Ne bilirdin ki be kulen kanarı? Yanı, yanında bilir, bir iyiydi. Ha, tökürdü, ha. Tökürdü derine. Derine. Sonra bir yere gittiğim yere. Onu, onu yavuk bir dakika. Yandırandan sonra neyin edilir be? Duzu töküldü. O yanığın üstüne. Yanığın üstüne. Üstü arağı töküldü. Patikanın altına sürtürdü belimi. Ve sen ne tert dövdürdün ona? Ay, beden kemişti. Ha, aha, sonra, sonra gittim. Böyle gittiğim yerde onun tırnağımın onun da. Kelbetinden çek çıkarttı. Evet, onun da. Ha, sonra elini için duz getirip böyle bastırdı. Ağabey sabırlı olun. Ha, o kelbet çek. Sabırlı olun. Eğer size bir tazer edilsinler Namık Bey. Sizi ben efirden istesiniz kendileşebilirsiniz. Bu kadarlığa bak görürüm ben. Size bir tazer edilir. Sabırlı olun dözün. Xahiş edirəm. Onsuz da bu işten neresi keçmişsiniz. Ben buradan görürüm Skype'da sizin ehvalınızı, mimikanızı. Biraz sabırlı olun. Sedefin yerine. Sedefin duz bastırdı. Aha, sonra tokara başka yere, yere verdiler. Kolluma, damağıma vermişler buradan. Sonra harama. Sonra bu aşağıdan tokayama bağlamıştılar, baldırıma. Aha. Hamısına tok bağlayıp vururdular. Yedi suyu töküldüler bir de, su töküldüler bir de. Yedi diye de boynunuzu al. Ben dedim ben hayra bir şey yoktu. Ben aprelin biri çıkmışım posta, 28 çıkmışım. Ne boynunu al? Ermeni eşliysen. Ne de eşliysen? Yani işte ben ne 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 vallahi dedi de ben de bilmiyorum. Yedi diye de ermeni eşliysen, ben hiç ne bilmiyorum. Ne boynumu alın? Aydın demiyor. Ha, sonra ne oldu? Ben gittim Füzyonlu Hospitalına. Ha, ne vəziyyətdə apardılar be sana? Ölümcü orada həkim apardılar. İsa Bey, ben tamaşaçıları üzr istəyirəm hamınızdan. Bura bir aydınlık getirim, diqqətlə qulaq alsın, devam edəcəyik bu baxmağa. Deməli, bu Mayıs Barxudarovun korpusunun əskəridir. Mayıs Barxudarov öz uşağın dediyinə görə onu saxlayıb, çağırıb, göstəriş verib. Sonradan bunun danışdığı proseslər çox güman ki, o ümumi işgəncə prosesində Hikmət Həsənovun rəhbərliyi altında olub. Ona görə bunu yoxlamaq lazım dəqiq ki, Mayıs Barxudarovun rolu bu işgəncədə nə vaxt başlayıb, hara qədər davam edib, diqqətən izləyin. Görürdüm, həkim dedi ki, aparın, yolda o söylədə, ölməsə aparın da. Aha. Mən qocaskoriya apardılar. Ara. O, Bakıya, Papanlı. Aha. Orada qaldım, valizə dedi, main. Yox, Papanlı'da necə qaldım ben? Orada da gözü bağlı, əli bağlı. Şey, hospitalda gözü bağlı. Gözü bağlı, əli bağlı. Ve size bir müalicə, qulluq, zat. Eləyirdiler, hamısı gözü bağlıydı. Biz görmedik kim idi, nesi idi. Aha. Hərəmizin de başımızın üstünde bir avtomat tutulmuştu. Aha. Dillənirdi avtomat. Senden başka da var idi de orada. Var, otaqda benden başka. Her palatada bir 10 nəfər, 15 nəfər yatırdı. O işkəncə görəndə. Ha, işkəncə. Biz adı denli ikinci mərtəbəyə yığıldı. Sizinki neçinci korpusuydu? İkinci. İkinci korpusu, evet. Aha. Hə, o hospitalda nə qədər qaldın da? Hospitalda manal tutumu iyulun 2 ayda hamısı bir de 2 ay oldu. Manal tutu çıktı. 2 ay oldu. Manal tutumu iyulun 6'ı bana bıraktılar. 20 yanvarda. Manal tutu gittin iyulun. Lığının 6'ı geldi. Bəs bu 2 ay müddətində sənin valideynlərin, digər qohumların bir əlaqə saxlamadılar səndən? Heç kim. Niyə? Qoymurdular. Kimə danışmağa... Necə qoymurdular yoxsa xəbərləri yox idi? Oradan haber verdim. Bunlar ben aktardı bilmirdiler ben haradayım. Ha, i̇ki ay sen aktarıklar bilmirdiler. Kime de deyirdin deyende avtomatın kundakıyla vurdu başa ki dinmezdi. Mayın 6'ı sonunda 20 yanvarda zeng geldim ki benim günahım yok da hemen geldim. Mayın 6'ı bilirler. İyulun 6'ı bilirler. Ha, İyulun 2 aydan sonra. Ha, ay, tam 2 aydan sonra bilirler. 102 ayın tamamı oldu. Aileli sen sen olsun. Ben aileliyim 4 uşağım var az yaşta. Az yaşta 4 uşağım var. Sonra ben senin bir ifadeni alan, bir resmi sənəd veren, biz senden bir resmi söhbət edən. Mənə resmi sənəd verən, mənə Daşburunda Hüseynov Ceyhan var idi. Daşburun aradı. Bu Beyləqandı orada. O, orada nə idarə etdi? Hərbi prokuror. Hərbi prokurorluq, aha. Orada mənə izahat aldı. Kim? Ceyhan adında, Hüseynov Ceyhan. Hüseynov Ceyhan, aha. Mən danışdım, bir də hər ikidən getdim. Dedi, 4 bin sənə pul verirəm. Şey, sən də işə qaytara ancaq bu şəhərdə ki, biz gəlib çəkiliş çəkəcəyik. Sənin heç bir şikayətin zadın yoxdur. Mən o pula yer durmadı. Yəni pul verəcək ki, şeylər. Neçə nəfər təqsirləndirilir? Səni döyən neçə nəfər? Tək məni döyən 9 nəfər. Bəs o Ceyhun dediyim müstəntiq Ceyhun nə? Familiyası nə idi? Hüseynov.
Ceyhun Hüseynov demedi, sən nəyə görə bu pulu verirsən, bu nəyə görə sən kimlənsə barışıq elan eləməlisən. Belə 5000, elə dedi ki, sənə 4000 pul təklif verdim, mən verirəm. Bir sənəd zat göstərmədi, bir sənəd zat göstərmədi. Göstərmədi, səni kimlər döyüb, kimlər işgəncə verib. Yo, o sənəddən sonra gəldim mən. Hansı sənəddən? O məni döyənlər. Neçə nəfər? 9 nəfər. 9 nəfər gəlmişdi. 9 nəfər adlı. Ha, cinayət işi olub da onda onların haqqında. Və səni məhkəməyə zada bir zərə çəkən kimi tanımaqlar. Heç yana, heç yana. Elə bir dəfə cəmi getdin Ceyhun. Bir dəfə Ceyhun yana getdim, o da 4000 təklif elədi. Korpusun zampaliti ilə ikisi bir yerdə olubdu. Korpusun zampaliti ilə kim? Ceyhun ilə korpusun zampaliti bir yerdə olub. Dedi, korpusun zampaliti kimdir? Adım bilmirəm. Həmin vaxt olan korpusun zampaliti. Nə vaxt çağırmışdı Ceyhun səni? 2018. 2018 hansı aydı təxminən? Vallahi ha ya, bilmirəm, yalan deyirəm. Hə, korpusun zampaliti de oradaydı. Oradan gəldi, mənə 4000 pul təklif elədi. Aydındır. İndi səni işdən də çıxartdılar da. İşdən də çıxartdılar, indi heç yanda işləmirəm. Heç yanda da işləmirsən. Orxan, başqa nə əlavə eləmək istəyirsən? Mən başqa cənab prezidentimizə İlham Əliyev, vermə aparma. Deyirəm ki, bu haqsızlığa yol verilməsin. Bizim bu işimizə baxılsın. Mən günahsız yerə mən belə bu qədər zülmlə zillətlər veriblər. Aydındır. Sən o AZ Freedom'da baxdın, o Mingəçevirdən dedin. Sən zəng elədin, dedin ki, mən ona baxmışam. Tanıyırdın sən o Sabir Ladili? Sabir Ladili, mənə qabaq həmən o bölüm bölük komandir. Bir həftə mənə qabaq pervat gedirdi. Sən olduğun bölüm bölük komandir olub? Hə. Mən getdiyim bölüm bölük, məndən bir həftə qabaq pervat gedirdi. Onun ölümü var idi, məlumatın var idi sənin? Onu mən tutulub döyüləndə işitmişdim, orada Qubaqda olanda. Hə, harada? O Qubaqda neydi? Beyləqanda. Beyləqanda Qubaqda olanda? Ha, orada mən döyüləndə orada demişlər ki, ölüb. Ölüb, hə. Oradan demişdim. Sən tanıyırsan başqa bu işgəncə görənləri, ya ölənləri? İşgəncə, orada işgəncə görənlər var idi məndə. Quliyev Ziya mənlə bir yerdə olubdu. Quliyev kim? Quliyev Ziya. Ziya, hə. Səlyanla. Hə, aha. O çox ilə adlar yadımına çıxdı hamıyasına. Hamısı yandaşım telefonla. Yaddaşına nə olub? Yəqin... Yaddaşıma bir gündə 50 dənə təpik vurdu başıma. Ay, vay, vay. Bir gündə yıxırdılar ya, gəlirdi təpikdən vururdu, gedirdi. Gəlirdi təpikdən vururdu, gedirdi. 50 dənə təpik vurdu. Aydın, başqa haramda xəsarət var? Başqa qolumda biləm, buramda. Hə, o yan tərəfində, ayağında bu olur. Bu deməlim, bir də burama bu deyək, getdiyim yerdən şompun. Orada şompun salıblar. Bu, aças. Nə şompunu vurublar ki? Vallahi soxurdu, vurur dəlinin içində. Yəni bu qızdırmışdı. Bəs o xayana tok deyirsən bağlayırdılar. O xayana tok bağlayanda sən nə olurdu, nə cür proses ki? Yəni... Özümdən gedirdim, vururdu özümdən gedirdim. Sonra ayılırdın suyu da bilir. Suyu tökürdülər ha. Ayılırdın sonra... Bir təzədən bir də, oradan qopardım, mən sonra damağıma vururdu, ya qoluma vururdu. Oldu Orxan, Allah kömək olsun, indi ananla da söhbət eləyərik. Oldu, oldu, sağ olun. Sağ olun.